həmişə hərb mövzulu əsərlərdən müharibəni əks etdirən sənət nümunələrindən danışmışıq. Bu dəfə isə müharibə şəraitində ərsiyə gələn əsərlərdən danışacaq. Bu sənət nümunələri əslində bir daha sübut edir ki, heç nə, savaşın dəhşətləri belə sənətə mane ola bilməz. Bugün təntənəli şəkildə qeyd etdiyimiz zəfərimizi vətənimizin igid oğullarına borcluyuq. Onlar uğrunda canlarını fəda etməyə hazır olduqları torpaqları təkcə silahları ilə deyil, tükənməz sevgiləri, sonsuz arzuları ilə qoruyublar. Belə oğullardandır Fəxri Musazadə. O, içindəki yurt sevgisinə görə fırçasını silahla əvəzləyib. Gənc rəssam 44 günlük vətən müharibəsi zamanı döyüşün ilk günlərindən cəbhəyə yollanıb. Kəlbəcər istiqamətində gedən döyüşlərdə qəhrəmanlıq göstərən Fəxri haqq savaşımızdan ürək dolusu danışır. Mən sevinirəm ki, bu tarixin yazılmasında, bu tarixdə mənim də bir payım oldu. Eyni zamanda bir sənət adamı kimi mən lap hələ müharibə başlamamışdı. Qarabağ mövzusuna mən toxundu, mənim diplom işimdə Qarabağ atları mövzusu oldu. Həmən dönəmdə bilmirəm, həmən atların gözündə o genetik gələn bir şey idi. Həm qürur, məğrurluq var idi, eyni zamanda Qarabağ üçün belə darıxmış, belə bir səbirsizlənən, belə bir görüntünü mən görürdüm. O işte bizim qələbəmiz, mübarizliyimiz, hər bir şey öz əksini tapıbdır. Bizim muğamlarımız, Qarabağın, sanki həmin atlar səbirsizlənir, maniyəni aşıb, qırıb, dağıdıb, çatmaq istəyir, yəni Qarabağa. Belə bir mövzu var və sonda bizim hər bir şey bizim qalibiyyətimizlə, qələbəmizlə nəticələnir. O, fırça tutan əllərin silah tutmağa da qadir olduğunu göstərərək, böyük inan və şücayətlə döyüşlərdə iştirak edir. Fəxri Musazadə bir tərəfdə əlində silah döyüşür, digər tərəfdə imkan tapdıqca gördüklərini, oradakı mühiti, yaşadığı hissləri kağız üzərinə köçürməyə başlayır. Rəssam müharibə şəraitində ərsiyə gətirdiyi bu əsərləri ən unudulmaz xatirələrindən hesab edir. Əlimə fürsət düşən kimi çalışırdım ki, bir sənətin dilinlə də mən həmən orada olan o prosesləri, ocağın kömüründən heç bir şey tapmırdıq. Yəni, məsələn, orada qələmdir, karandaşdır, ya kraskadır, elə bir şey olmur da, yəni təbiidir, müharibədir. Mən həmən ocağın kömüründən hər hansı bir kardonun üzərində və yaxud da ki, nəsə bir o hisslərimi vaxt tapan kimi, nəsə bir ani bir fürsət yaranan kimi mən onları reallaşdırmağa çalışırdım. Tarixi anların canlı şahidi olması onun yaradıcılığına təsirsiz ötüşməyib. Müharibəyə yaradıcı baxışını təcəssüm etdirən rəssam, döyüşlərdən sonra işğaldan azad edilən torpaqları illərlə görməyə arzuladığı yerləri gəzərək cızma qaralar edib. Dağılmış binalar, maraqlı mənzərələr, azad ölkənin azad yerləri, vətənpərvərliyin tərənnümü onun ərsiyə gətirdiyi işlərin böyük bir hissəsini təşkil edir. Sanki zəfər yağışı idi o, bizim üstümüzə yağdı. Biz Şuşanın yağışını illərdir gözləyirdik. Bu işi işləyəndə, demək olar ki, iş müəyyən bir mərhələyə çatmışdı. Haradasa bəlkə tamamlanmağa doğru idi də, yəni tamamlanmışdı haradasa. Birdən Şuşada yağış başladı. Yağış başladı və mən özüm də islandım yağışda və işin üstü yağış oldu bütün, yəni demək olar ki, işin ərsiyə gəlməsində 95% Şuşanın yağışı bu işi ərsiyə gətirdi və mən çox sevindim ki, oradan mənə bir ən yaxşı bir xatirə kimi mən oradan bu işi işlədim, gətirdim. Rəssamın kətanları, qrafik əsərləri, milli ruhda olan kompozisiyaları və Laçın təbiətinin əks olunduğu etüdləri vətənpərvər gəncin istedadından xəbər verir. Biz Laçın şəhərində olanda, simpoziumda, ora Laçın şəhəri çox doğrudan möhtəşəm dərəcədə çiçəklənir, çox belə başqa bir panorama görsənir, yəni maraqlı, çox maraqlıdır mənzərəsi Laçının. Ora Laçın sakinlərindən hərdən biz görüşürdük. Laçın şəhərində biz 2023-cü də simpoziumda bu işləri işlədik, cızmalar elədik. Laçın şəhərinin yenilənən, Laçın şəhərində olan evlər, Laçın şəhərinin müxtəlif görünüşlərini biz kağız üzərinə, kətan üzərinə köçürdük.
hər birimiz Azərbaycana şanlı qələbəni, Azərbaycan incəsənətinə isə parlaq sənət nümunələrini bəxş edən bütün oğullarımıza minnətdarıq. Fəridə İsmayılova, Vahid Salov, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri.